16 июня президент Ильхам Алиев принял известных оперных певиц, народных артистов Фидан и Хураман Касимовых. Глава государства наградил Фидан Касимову за особые заслуги в развитии азербайджанской музыкальной культуры орденом Истиглал. Hürmetli Fidan xanım, sizi qarşıdan gələn yubileyiniz münasibətilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, yeni uğurlar arzulayıram. Siz uzun illər öz sənətinizlə Azərbaycan xalqını sevindirirsiniz. Uzun illər Azərbaycan xalqı sizin fəaliyyətinizə yüksək qiymət verir, sizi sevir və siz xalqımızı müxtəlif ölkələrin səhnələrində ləyaqətlə təmsil edirdiniz və bugün də təmsil edirsiniz. Sizin fəaliyyətiniz həm Sovet dövründə, həm müstəqillik dövründə yüksək qiymətləndirilmişdir. Siz elə Sovet dövründə Azərbaycan Respublikasının xalq artisti, SSRİ xalq artisti adına layiq görülmüşsünüz. Bu, sizin istedadınıza verilən yüksək qiymət. Siz yaxşı bilirsiniz ki, Ulu Öndər Heydər Əliyev sizə və Xuraman xanıma həmişə böyük diqqətlə, qayğı ilə yanaşırdı. Sizi çox sevirdi. Sizin fəaliyyətinizlə maraqlanırdı. Və mən də öz növbəmdə çalışıram ki, öz tərəfimdən də sizə lazımı qayğı, diqqət göstərim. Və Azərbaycan dövləti, müstəqil Azərbaycan sizin fəaliyyətinizi çox yüksək qiymətləndirib. 1997-ci ildə Ulu Öndərin sərəncamı ilə siz Şöhrət Ordeni ilə təltif olunmuşsunuz. 2010-cu ildə isə mənim sərəncamımla Şərəf Ordeni ilə təltif olunmuşsunuz. Siz bir çox beynəlxalq mükafatlarla da təltif olunmuşsunuz və bugün mənim sərəncamımla siz Azərbaycan dövlətinin ən yüksək ordenlərindən biri olan İstiqlal Ordeni ilə təltif olunursunuz. Bu yüksək mükafatdır, siz buna layiqsiniz və mən istəyirəm bu yüksək ordeni sizə təqdim edeyim və sizə yeni uğurlar arzulayım. Çox sağ olun, sizə minnətdarım. Sizə minnətdarım. Cənab prezident, heç vaxt yadımdan çıxmır birinci ordun. Mənə sizin atanız, unudulmaz bizim atamız, hamımızın atası Heydər Əliyev təltif eləmişdi. İndi də bugün mən minnətdaram sizə, siz əsl atanızın oğlusunuz. Və belə böyük mükafata məni sənətimə qiymət verməyiniz üçün sizə böyük minnətdarlığımı bildirmək istəyirəm. Bütün sizin ailənizə təşəkkürümü bildirmək istəyirəm. Vitse prezident bizim gözəl xanımımıza, Mehriban xanıma, o da bizə qarşı çox diqqətli olub hər vaxt. Biz Xuraman xanımla xaricdə təzə gəlmişik Florensdan. Orada masterclass verirdik İtalyan tələbələrə. Bizim ölkədən onlar çox şey eşitmişdilər və bizim ölkəmizi tanıyırlar. O da sizin sahənizdədir. Çünki bugünə qədər yəni belə bir Azərbaycanın inkişafında, Avropada, bütün dünyada tanıyırlar. O sizin sahənizdə olub. Biz də öz sadə sənətimizlə tanıtdırırıq Azərbaycanı, amma siz elədiyiniz işlər məlumdur. Yəni, mən sizə minnətdaram buna görə də. Və Xuraman da qatıla bilər mənim sözlərimə. Çünki o şahid idi, necə İtaliyada rektor və prorektor Leonardo Lisi Azərbaycana gəlmişdi ondan bir-iki ay qabaq öncə və gördü bizim Bakı şəhərimizi, valeh oldu belə bir gözəllikdən
ve elbette ki sizin hakkınızda çok eşitmiş ve İtalya'da Florence'da bunu bize bildirdi.